həddi buluğ olmayan amma bir həddə böyümüş uşaqla əl görüşmək olar mı və onunla naməhrəm məsələsinə riayət etmək olar mı onunla əl görüşməyin ayıb yoxdur işqal yoxdur amma onun yanında buyururlar ki artıq yaxşını pisi seçirsə onun yanında hecabını riayət etsin açıq saçıq olmasın yaxşını pisi əgər seçirsə baxmayaraq ki uşağın öz təklifi yoxdur